Sel gəlməsi nəticəsində hamısı məhv oldu, getdi bizim yer. Göranboy rayonunun Dəyirmanlar kənd sakini Umud Əliyev təsərrüfatı seldən ziyan görən fermerlərdən biridir. Təbii fəlakət onun 3 hektarlıq taxıl sahəsini yararsız hala salıb. Mən gözləyirdim ki, buradan 45-50 sentlə məhsul götürəm. 2 dəfə selin nəticəsində bizim bu taxıl sahəmizi sel təmiz bərbat hala qoydu. Heç 15 sentlə mən taxıl götürə bilmədim. 3 hektara yaxın yerdi, məhsul vermədi, yerdə qalanda odur. Göz qabağındadır. Yəni sahədə sığortasızdır. Gələcəkdə sağlıq olsun, sığortalayarıq. iyun tarixində Göranboy rayon ərazisində sel sularının keçməsi nəticəsində rayonun Dəyirmanlar, Azad və Nizami kəndlərində vətəndaşlarımıza məxsus olan 50 hektara yaxın əkin sahəsinə tam və ya qismən şəkildə zərər dəymişdir və ilkin hesablamalara görə sel suları əsasən dənli bitkilər olan sahələrə, günəbaxan və yoncuya ciddi şəkildə zərər vurmuşdur. İntensiv yağış nəticəsində təsərrüfatına ciddi ziyan dəyən Əhliman Həsənov əkin sahəsini sığorta etdirməyib. Bu il evini və həyətyanı sahəsini sığortalayan fermer əkin sahəsini sığortalamaqda maraqlı olmayıb. Nəticə isə göz qabağındadır. Ən çox buralara ziyan dəydi. Bax, bu Şemşqalıqacada, Günəbaxana. Yoncadır, yoncanın içindən gəldi primul. İnan Allah, dəhşət idi. Buradan bir sel gedirdi. Yolda da elə bütün az qalırdı bir yolu basa. Belə cərgəsindən gedirdi. Bütün hər yeri bastı. Yəqin ki, bundan sonra əkin sahənizi sığortalayacaq. 100%. Yəni, qiymətini bilmirəm. Biraz ucuz olsa, lap yaxşı olardı. Bilmirəm, bax, neçəyədir. Ya olsun da, bir 50 manat olsun. Ha. Bilərəm ki, 50 manat verdim, sığortalanıbdır. Yəni, sığorta şirkət gəlib, dəyən ziyanı ödəyər yəqin ki. Təbii fəlakətlər, dolu, leysan, sel, subasma kimi hadisələr aqrar sığorta tərəfindən qarşılanır. Zərər çəkmiş sığortalı təsərrüfatlara kompensasiya ödəniləcək. Son dövrlərdə Göranboy rayonunun bir neçə kəndində təbii fəlakətlər nəticəsində 600 hektara yaxın əkin sahəsinə ziyan dəymişdir. Ümumilikdə sığortalanmış sahələrə müqavilədə nəzərdə tutulmuş qaydada ödənişlər həyata keçiriləcəkdir. Artıq ilkin qiymətləndirmə işləri aparılmışdır. Yaxın günlər ərzində ödənişlərin həyata keçirilməsi nəzərdə tutulubdur. Azərbaycanda aqrar sığorta haqqının 50%-ni dövlət ödəyir. Bu deməkdir ki, fermerlər 2 qat aşağı məbləğ ödəməklə öz təsərrüfatlarını və əkin sahələrini çoxsaylı risklərdən qoruya bilərlər. Xaliq Qurbanlı, Fuad Quliyev, Ayşəm Rüstəmova, AzTV Xəbər.